Kim deyirsə mana fağayf hər gün toyda olur, inanmayın, yalan deyirlər, indi hər gün toy olmur. RTV xəbər verir ki, bu sözləri müğənni mana fağayf rəngarəng səhər verilişində deyib, sənətçi illər öncə olan toylardan danışaraq köks ötürüb. May ayı biraz zəiflik olur, toy az olur, qabaqlar yaxşı idi, indi o toylar yoxdur. Elə olub ki, 30 gündə 30-32 toyda olmuşam, səhər də toy oxumuşam, axşam da. 2000-ci illərdə belə idi, onda oxuyan az idi axı, indi gördüyünüz müğənnilər yox idi deyə mana fağayf bildirir.